Navimax, sevdikləriniz daim yanınızda. Suraxanı rayon Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları rayon ərazisində 10XU 639 dövlət nömrə nişanlı və 2107 markalı avtomobili saxlayıb. Yol polisi əməkdaşları sürücünün qeyri-adekvat hərəkətlərini müşahidə etdikləri üçün onu tibbi müayinəyə dəvət ediblər. Müayinə zamanı sürücünün narkotik vasitələrin təsiri altında olduğu müəyyən edilib. Araşdırma zamanı məlum olub ki, 1976-cı il təvəllüdlü Ələkbərov Mahir Akifoğlu həm də taksi fəaliyyəti ilə məşğul olur. Sürücü barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsinə uyğun olaraq 600 manat məbləğində cərimə tətbiq olunub. Sürücü Ələkbərov, sən nə işlə məşğulsan? Taksi fəaliyyətində məşğulsan? Nə istifadə eləmişdin? Narkotik istifadə eləmişdim. Və sən nəyə görə narkotikin təsiri altında bu sərnişinlərin həyatı ilə oynayırsan? Olar belə şey ki, narkotikin təsiri altında bu sərnişinlərin həyatı ilə oynayırsan, sən sərnişin daşıyırsan. Nərmin Əkbər, Avtosferas. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.